Bismillahirrahmanirrahim. Assalamu alaikum, hürmetli körümeler. İstiklal kündülü haberlerini görüşün ana kızın karşılığımız. Mən Erşidin İdikot. Tövende vatanımız Şarkı Türkistan ve Dünya kün tertibiyle alakadar mühim haberlerini huzurunla sunumuz. Qani diqqatinglar ekranımızı bulsun. Xitay bu qitim Hong Kong'daki İslam teşkilatlarını aldaşğa urundi. Xitay rejimi İslam dünyasının közünü boyaş üçün 14 avgustdan 20 avgustgacha Hong Kongdagi İslam tashkilotlaridan tashkillangan bir ömekni taklif qilib, Sharqiy Turkistonni ziyorat qildirdi. Xitoy tashviqot organi atalmish Xinjiang gazetining bu vaqtdagi xabarida bildirilishicha, Xitoy rejimi 14 avgustdan 20 avgustgacha Hong Kong İslam dini tashkilotlari vakillari ömekidan tashkillangan 20 kishini Sanje, Urumchi va Qashqardagi Manzira rayoni, maktab, yezi, kent, masjid, korxona, bazar qatorliq o'rinlarni ziyorat qildirgan. Ziyarat davomida İslam dini birlashmasining boshlig'i Yang Shengbin so'z qilib, hozirgi Xinjiang g'arbidagi ba'zi taratqular xabar qilgan mazmunlarga uyg'un kelmaydi ekan. Biz Xinjiangda jamiyatning inoq, muqim ekanligi, iqtisodning tez taraqqiy qilayotganligi, madaniyatning rangdor gullanganligi, xalqning xotirjam yashab, xushal-xoram ishlayotganligini ko'rdik deb bildirilgan. Xitoy rejimi ziyorat ümükünü yana köz buyaş üçün izchil qolunup kelayotgan atalmış Xinjiang İslam dini institutunun kütüphana, okutuş binası, okuqçular aşxanası qatarlıq joylarını körsətkən. Xitoy rejimi yaqınqı yıllardan buyan İslam dini və onunğa itiqad qılayotgan Şərqi Türkistan müsəlmanlarını, bulupma Uyğurlarını yoqtış, irqi qırğınçılıq yürgüzüş üçün münasibətlik atalmış qanunlarını tüzüp çıxıb, İslam dinini xitaylaşdırış terror siyasətini aşkara qanunlaşdırğan idi. Xitoy rejimi İslam diniga qarshi terror siyosatini tez sur'atda ijro qilayotgan bo'lib, İslam düşmanligi planiga asosan hozirga qadar 16 mingdan ortiq masjidni cheqibatda yoki buzg'unchilikka uchratdi. Sharqiy Turkistonda diniga aloqador barliq ish-harakatlar to'liq cheklangan bo'lib, Sharqiy Turkiston xalqi İslam dinidan butunlay voz kechishga majburlandi. Xitoy rejimi Sharqiy Turkistonda ijro qilayotgan irqiy qirg'inchilik jinoyatini, jumladan islomga qarshi terror siyosatini xalqaro jamiyatni yushirish uchun islom dunyosidan har xil nomlar bilan ömek tashkillab, Sharqiy Turkistondagi soxta sahna maydonlarini ko'rsatib, irqiy qirg'inchilik siyosatini davomli yushirishga urinmoqda. Amerika Xitoyning 27 shirkat organiga qaratgan jazoni amaldan qoldirdi. Amerika Saudi ministrining Xitoy ziyorati yiqilishayotgan bir paytda Amerika hükümeti Xitoyning 27 şirket organiga yürgüzgen cezanı emelden kaldırdı. Amerika avazının xabirde qayd qilinishicha, Amerika Saudi ministrligi 21 avgust mazkur qarorni e'lon qilgan bo'lib, Xitoyning 27 şirket organi tasdiqlashdan o'tmaganlar tizimidan chiqarib o'tilgan. Buning ichida Xitoyning pantexnika shirkatlaridan boshqa yana 2 Xitoy universiteti bor ekan. Tasdiqlashdan o'tmaganlar tizimiga kirgizilgan shirkat yoki organlar Amerikaning shirkat yoki organ tashkilotlaridan mahsulot sotib olmoqchi bo'lsa, Chuqum Amerika Sodi Ministerligiga ijozatnoma iltimosi sunishi kerak ekan. Aksincha bo'lganda qonunga xiloflik qilgan hisoblanib jazolandi ekan. Amerika Sodi Ministerligi bu vaqtdagi bayonotida tekshirish orqali mazkur shirkat organlarining qonunlik va ishonchli ekanligini jazolashtirganligini, bu sababli jazo tizimidan chiqarilganligini qayd qilgan. Xitoy taraf bo'lsa Amerikaning bu qarorini qarshi oldiganligini bildirgan. Bildirilishicha Amerika Sodi Ministri Gina Raimondo Xitoy Sodi Ministri Wang Wentaoning taklifiga asosan 27 avgustdan 30 avgustgacha Xitoyda ziyoratda bo'ldi ekan. Amerika davlat bexatarlik masalasi Jing Sulayman Amerika Sodi Ministrining Xitoy ziyorati haqida to'xtalib, Amerikaning Xitoy bilan iqtisodiy aloqani uzish yoki Xitoyning iqtisodiy taraqqiyotini jazolatish niyati yo'qligini, balki xatani azaltishni maqsad qilganligini ta'kidlagan. U Amerika bilan Xitoyning navbatda keskin raqobatlashayotganligini Ammo keskin raqobat jarayonida quyuq diplomatiya orqali kontrol qilib, raqobatning to'qinishga aylanib ketishining oldini olish kerakligini bildirgan. Amerika Tibet siyosatiga chetishliq Xitoy amaldorlariga viza cheklamasi ijro qildi. Amerika hukumatı Xitoyning Tibetdagi assimilatsiya siyosati sababli bir turkum Xitoy amaldorlariga viza cheklamasi ijro qildi. Amerika ovozining bugungi xabarida bildirilishicha, Amerika hukumatı navbatda vazifa o'tayotgan yoki sobiq Xitoy amaldorlariga yangidan viza cheklamasi e'lon qilgan. Buning sababi mazkur Xitoy amaldorlarining yotoqliq maktablarda milliondan ortiq Tibet o'smirini majburiy assimilatsiya qilish jinoyatiga qatnashganligi ekan. Amerika tashqi ishlar ministri Antony Blinken 22 avgust e'lon qilgan bayonotida Xitoyning majburlash siyosatining Tibet yosh avlodlarining o'zgacha til, madaniyat va diniy an'analarini yo'qotishni maqsad qilganligini o'tirg'a qo'ygan. Biz Xitoy doirlarini Tibet va Xitoyning boshqa joylariga o'smirlarni doirlar boshqurishdagi yotoqliq maktablarga majburiy sulashni oxirlashtirishga Shundaqla bostirish xarakterlik assimilatsiya siyosatini to'xtatishga chaqiramiz degan. Amerika tashqi siyosatiga ko'rinarlik eg'ir ta'sir ko'rsatishi mumkin bo'lgan chet elliklarning Amerikaga kirish vizasiga erishilmaydiganligi bekitilgan.
Amerika Taşkı İşleri Ministerliğinin bayanatçısı şahsi viza arxipinin məhbiyyatlıkını saqla sebeplik, viza çekilmesinin təsirge uçurgan Xitay əməldarlarının ismini aşkarlaşına rət qılgan. Mezkur bayanatçı bugün elan qılgan viza çekilmesinin növette vazife ütavatkan ya ki sabah Xitay əməldarlarını öz içi aldıqanlıqını, onların başqa milletlerdeki dini ve mənivi ibadet bilen şoğullanğıçlarını, az sallıq millet əzərlərini, oxşumağan pikirdikilərini, kişilik hüquq qoğduğucularını, jurnalistlərini, əmgək təşkilatçılarını, puxravi cəmiyyət təşkilatçılarını və tinç namayiş qılğıcılarını bastırğan siyasət və hərəkətlərə çetişliq ikənligini təkidləyən. Germaniya Xitayğa qaratqan siyasətini özgərtidiganlığını bildirdi. Germaniya Taşqı İşlər Ministri Xitayının dünyada ortaq yaşayış məsələsinə xiris şəkilləndirgənligini, Germaniyanın Xitayğa qarata siyasətini özgərtidiganlığını təkidlədi. Fransiya Xalqara Radiosunun xəbərində bildirilmişcə, Germaniya Taşqı İşlər Ministri Annalena Baerbock 22 avqust Avstraliya Aql Ambre Lore İnstitutunda sözügən silliq nutquda Avstraliyanın Xitayının iqtisadi cəhətin məcburlaş qılmışlarına baş əgmək qarşı turğanlığını maqtığan və qərib əllərindən bunundan sabaq aldığanlığını təkidləyən. Baerbock Avstraliya başdan keçirgən Xitayının iqtisadi bastırışı Germaniyanın Xitay siyasətinə təsir göstərdiklərini əskərtib, Xitay allıburun özgərdi. Bu sebeplik bizden Xitay'a karatkan siyasetimizin özgürüşü gerek degen. O yana Hindi Tiniç Okyan rayonunun Avrupa'ya nispeten iqtisadi cihetin intayın mühim ikerlikini, şundakla Tayvan boğazının növetki haltını özgertişke uğrunduğun herkanda kılmışını kubul kılgılı bulmaydıqallıqını, Germaniyanın Avustralya Katar'a devletleri bilen hemkarlaşıp, Hindi Tiniç Okyan rayonundaki ciddiçilikini pesaytıdıqallıqını təkidlegen. Baerbock Xitay'ın iqtisadi mecburlaş usulü arqalıq məxsisige yetelmeyvatqallıqını tunup yetişi kerehlikini, baş götürüp çıkıvatkan Xitay'ın bir sistemlik rakip ikerlikini, başka devletlerin Xitay'a işinelmeydiğallıqını kayıt kılıp ötken. Xitay'da kan partlap nurgun Xitay öldü. Xitay'ın şimaldaki Şenşi ülkesinde bir kömür kinde yüz bergen partlaşta 11 işçi öldü. Xitay'ın resmi taratqularının xavirge asasanganda, Yan'an şehrinin Yanchuan nahiyasiga qarashliq Shinte kömür kanda partla yüz bergen. Partlaş jarayonida kandiki 90 Xitay işçinin 11'i ölgen. Eğir yaralangan 81 işçinin ikisi kutquzuş ünün bermeyi ölgen, 9 işçinin cesedi kandin tepilgan. Xabarda partlaş yüz bergen kandinin 2020 yılı hizmet başlığalıqı ve bu kandin her yılı 300 bin tonna kömür çıkırvatqalıqı bildirilgen. Xitayda ul əslahaları kona bihadalik tedbirleri yeterli bolmağan kallarda, yakınki yıllardan bu yan təşirilişler küçetilgen buluşqa qarmay bu xil hadisler köp yüz berip gelmekte. Rusya paytaxtı Moskova yana hücumğa uçurdu. Rusya Devlet Müdafiye Ministerliği bayanat elan qılıb, Ukraynanın paytaxtı Moskova'ya 3 tane uçqu bilen hücum qilishqa urunğanlığını bildirdi. Türkiye Avaz Radiosu'nun alaqadar xəbirde bildirilişçe, Rusya Devlet Müdafiye Ministerliği bayanat elan qılıb, Ukraynanın paytaxt Moskova'ya 3 tane uçqu bilen hücum qilishqa urunğanlığını bildirgen. Bayanatta bir uçqunun Moskova'nın merkezinde kurulışı devam etmiş bir binaya soqulğanlığını, vaqada bozgunçılıq payda bolğanlığı, iki uçqunun hava qalqan sistemleri bilen itib düşürütilgenlikke qayıt qılınğan. Moskova mezkur hücumlardan keyin hava tevellikinin ayroplan qatnaşlarına toxtatqan. Şunun bilen birge RIA Novosti agentliği Rusya Hava Alam Armiyası komandanı Sergey Surovikin'nin vazifesinin qaldırılğanlığını xabar qılğan bulup, Surovikin'in ornığa Rusya Hava Alam Armiyası Komandalıq İştabi Başlığı Viktor Afzalov vaqtlıq vazifeyi təyinləngən. Türkiye İraqdan PKK'nı terrorluq tizimikiga kirgizishni tələb qıldı. Türkiye Taşqı İşlər Ministri Xaqan Fidan İraqdan dostluq və qeyrindaşlıqnın taqazası sübütidə terrorluq təşkilatı PKK'nı resmi yusunda terrorluq tizimikiga kirgizishni ümid qıldığanlığını aytdı. Türkiye Avaz Radiosunun xəbərində qeyd qılınışça, Türkiye Taşqı İşlər Ministri Xaqan Fidan İraq Taşqı İşlər Ministri Fuad Hüseyin bilen İraqnın paytaxtı Bağdatdaki Taşqı İşlər Ministerliğində görüşkəndən kin ötküzülgən birləşmə axbarat elan qılış yığınında söz qılğan. Xaqan Fidan PKK'nın İraqnın Sinjar, Mehmur, Qandil və Süleymaniyə qatarlıq nurğun yezlərini işğal qılğanlığını əskərtib, terrorluq təşkilatının Suriya bilen İraq ötürsüdəki çigralarını görməskə salğan halda qurğan terrorluq koridoru arqılıq bu iki rayonu birləşdirməkçi bulvatqanlığını təkidləyən. Xaqan Fidan Türkiye'nin terrorluğa karşı kürəşte İraq bilen hemkarlaşıqa tayar ikerlikini təkidləb, imperialist güçlərinin oyunçuqa aylanğan PKK'a karşı İraqlı qeyrindaşlarımızın her səviyyədeki kürüşünü kollab kuvvetləyimiz. Biz İraqnın dostluq ve qeyrindaşlıqımızın təqazası sübtüdə PKK'nı terrorluq təşkilatı da resmi itiraf kılışını ümit kılımız digərlərini bildirgən. Hürmet körülmeler, bugünkü xəbərimiz Muşi yerdə ayaqlaşdı. Körgünün lağ rahmet. Ertedeki programda görüşkice aman bulgaysiler. Allah'a emanet.